Toplantı çıxdıqdan sonra buraxacaqdılar. Onun üçün anlaşdığımdadır. Sizi buraxmadılar onlar. Bəli. Bu qanuni deyil mi? Sizin buraxılmamanız. Əslində yəni bu ortada heç bir cinayət və ya da inzibati xəta yoxdur da yanında vəkil olsun da. Amma anası da yanındadır deyənə, yəni çox narahat olur. Sadəcə özlərini söylədiklərinə görə profilaksis olaraq buraxdılar. Sizi ümumiyyətlə buraxmadılar da. Əslində buraxmalı idilər mi? Siz mənə belə dedilər ki, yəni biz burada heç nə cinayət işi yoxdur, nə başqa bir pozuntu yoxdur ki, siz mütləq vəkil iştirak etsin. Yəni sadəcə biz söhbət edəcəyik, özünü cəmiyyətdə necə aparmadır, profilaksik söhbət edib buraxacaq. Heç bir narahatçılığa əsas yoxdur. Anası ilə bir yerdə işləyir. Bəli, anası ilə. Qiyas özü anası ilə gəlir. Yəni, o daha yaxşı bilir ki, ona necə söyləyir. Sadəcə. Salam deyəsiniz.